Qida Təhlükəsizliyi Agentliyinin Şamaxı Regional Bölməsinin əməkdaşları Kürdəmirdə reyd keçiriblər və bu zaman sanitar gigiyena qaydalarının kobud şəkildə pozulduğu obyektlər aşkarlanıb. Reyd zamanı Kürdəmir sakini Laçın Mehdiyevə məxsus İAŞ obyektində sanitar norma və gigiyena qaydalarının kobud şəkildə pozulduğu aşkarlandı. Sahibkarlıq subyekti ilə bağlı yerindəcə akt tərtib olundu və onun fəaliyyəti məhdudlaşdırıldı. Rayonun Karar kəndində Pirudin Ağayevə məxsus kafedə də analoji vəziyyətin hökm sürdüyü aşkar olundu. Bu obyektin də fəaliyyəti dayandırılmaqla yanaşı akt tərtib edildi. Agentlik əməkdaşlarının bildirdiklərinə görə, barələrində tədbir görülən obyekt sahiblərinə dəfələrlə xəbərdarlıq olunsa da buna məhəl qoymayıblar. Belə metodiki göstərişlərə baxmayaraq əməl olunmamışdı. Gördüyünüz kimi mətbəxdə antisanitar vəziyyət hökm sürür. Yer, divarlar, tavan çikli vəziyyətdə çik qatına örtülmüşdür. Tavanda hörümçək torları müşahidə olunur. Mal qonşu qaydaları pozulmuşdur. Soyucuda hazır məhsullarla ət məhsulları birlikdə saxlanılır. Yuma çanağı tam antisanitar vəziyyətdədir. Reydlərin əsas məqsədi pandemiya ilə mübarizə tədbirlərinə dəstək olaraq əhalinin sağlamlığının qorunmasından ibarətdir. Bununla bağlı agentlik əməkdaşları yaşı obyektlərinin sahiblərinə göstərişlər verdilər. Maska və əlcək kimi xüsusi mühafizə vasitələrindən istifadə olunması, xidmət zalları, mətbəx sanitar qovşaqlar və digər yerlərdə təmizlik və dezinfeksiya işlərinin mütəmadi aparılması vurğulandı. Sahibkarlar bundan sonra tələblərə əməl edəcəklərini bildiriblər. Bundan sonra fikrimiz budur ki, yarın tez bir zamanda bura hamısı aradan qaldırırlar inşallah. Tez bir zamanda. Monitorinqlər zamanı sahibkarların tələb olunur ki, orada fəaliyyət göstərən işçilərin şəxsi gigiyena qaydalarına əməl edilməlidir, yəni əməl edilsin. Sanitar geyimlərdən, xüsusi mühafizə geyimlərindən, maskadan, əlcəkdən istifadə edilməlidir. Həmçinin ictimai yaşayış obyektlərinin mətbəx zalları, mətbəxləri sanitar məşğul otaqlarda mütəmadi olaraq dezinfeksiya olunub təmizlənməlidir. Agentlik əməkdaşları bu cür reydlərin mütəmadi olaraq keçiriləcəyini bildirdilər. Aqil Əsədov, Nərim İbrahimova, Kürdəmir.